Küçük ve Orta Biznesin İnkişafı Agentliği KOBİA, Azerbaycan Respublikası Prezidentinin 28 dekabr 2017 yıl tarihli fermanı ile tesis edilip. Agentliğin əsas məqsədi mikro, kiçik və orta biznesin inkişafına dəstək olmaq, ölkə iqtisadiyyatında KOB subyektlərinin rolunun artırılması və rəqabət qabiliyyətinin gücləndirilməsidir. Hədəfimiz 2025-ci ildən sonraki dövrdə mikro, kiçik və orta biznes subyektlərinin payını ümumi daxili məhsulda 60%-ə, məşğulluqda 70%-ə, ixracatda isə 40%-ə çatdırmaqdır. KOBİA tərəfindən sahibkarlara informasiya, məsləhət, əlaqələndirmə, təlim-tədris, marifləndirmə, maraqların müdafiəsi, bazarlara çıxışın genişləndirilməsi və digər istiqamətlərdə dəstək və xidmətlər göstərilir. Bu dəstək və xidmətlər ölkə regionları üzrə KOB dostu şəbəkəsi vasitəsilə həyata keçirilir. Agentlik öz missiyasını 5 əsas istiqamət üzrə reallaşdırır. Birinci, biznes mühitinin yaxşılaşdırılmasında iştirak. KOBİA ölkədə əlverişli biznes mühitinin yaradılması və investisiya cəlbediciliyinin artırılması üçün qanunvericiliyin təkmilləşdirilməsi prosesində iştirak edir, bu istiqamətdə təkliflər verir. İkinci, biznesə dövlət xidmətlərinin yaxşılaşdırılması və KOB maraqlarının müdafiəsi. KOBİA biznesə dövlət xidmətlərinin yaxşılaşdırılması, əhatə dairəsinin genişləndirilməsi, bu xidmətlərə asan və rahat çıxışın təmin olunması prosesində yaxından iştirak edir. KOB evində sahibkarlara vahid məkanda xidmətlərin göstərilməsini təşkil edir. KOB maraqlarını müdafiə edir. Üçüncü, bilik və innovasiyalara çıxışın yaxşılaşdırılması. KOBİA sahibkarların marifləndirilməsi, bilik və bacarıqların artırılması məqsədi ilə treyning və digər tədbirlər keçirir, beynəlxalq təcrübədən faydalanmaları üçün xarici ölkələrə təlim və təcrübə səfərlərini təşkil edir, innovasiyaların tətbiqini təşviq edir və dəstək göstərir. Dördüncü, bazarlara çıxışın yaxşılaşdırılması. KOBİA sahibkarların məhsul və xidmətlərinin yerli və xarici bazarlara çıxışına dəstək göstərməklə KOBların qeyri-neft ixracında payının artırılmasına, Made in Azerbaycan brendinin təşviqinə dəstək olur. 5-ci, maliyyəyə çıxışın yaxşılaşdırılması. KOBİA dövlətin mövcud maliyyələşdirmə mexanizmləri və onlara çıxışla bağlı sahibkarları məlumatlandırır, yerli maliyyə mənbələrinin formalaşdırılması üçün tədbirlər görür. KOBİA hər zaman kiçik və orta sahibkarlara dəstəkdir. Kiçik biznesin büyük ünvanı.